I1 və I2 cəryanları verdi. Tərs cəryan şəkil müstəqisindən bizə tərəf nədir? Yönəlir. Və bu nöqtədə cavab olsun məsələn. Burada Martin Züvüklər necə yönəlir onu tapaq. Birinci naqilin burada yaratdığı sağ qaydası bir taparaq da belə bax. Baş barmağımız gələn istiqamətdə olacaq. Dörd barmağımız baxdığımız nöqtədə bax, sağ əqrəbinin əks istiqamətində dolanmanı bildirir. Ona görə bu nöqtədə məsələn haransı bir E nöqtəsi, K nöqtəsidir. K nöqtəsində bax B1 belə yönəlir. Düzdür? Bura perpendikulardır. Baxırsan B1, bura radiusa nədir? Perpendikulardır. İkincinin də həmin yerdən yaratdıq, tapaq baba. İkincini də belə birləşdirək. İkincinin həmin nöqtə yaratdığı belə olar da. Belə yenə biraz tutacaq. Belə bax. Sağ əqrəbinin əsl istiqamətdə olacaqdır. Belə göstərək onu. Onu belə göstərək. Belə bax. Bir balaca 90 dərəcə bu belə gəlir baba belə. Bu da B2-dir. Bunları toplayırıq parallelogram qaydası ilə. Aydındır. Yekun B belə yaradacaq. Yekun belə olacaq. Əgər biz bura gətirsək belə maqnit əqrəbini gətirsək, maqnit əqrəbi olsun. Bu nöqtə üçün baba belə maqnit əqrəbi gətirsək. Maqnit əqrəbinin içərisindəki istiqamət, köldəki istiqamətlə nə olmalıdır? Eyni olmalıdır. Və onda içəridə istiqamət belə olmalıdır. Belə olması üçün bu tərəf S olmalıdır. Bu tərəf nədir? Eyni olmalıdır. Maqnit əqrəbi bu həmin nöqtədə belə dayanacaq. Başqa nöqtə başqa yönəcək. Bu nöqtə məhz bu nöqtə belə dayanacaq.